Mən bilmək istəyərdim, siz boksdan gedəndən sonra nə ilə məşğul olacaqsınız? Mənə elə gəlirsən, sual verənə qədər o yüngülvari yuxuya getdi. Mən onu oyatmağa çalışacağım. Mən yatacağım. Bax, budur mənim məşğul olacağım iş. Bu, onun məşğul olmaq istədiyi məsələdir. Həqiqətən mən bilmirəm bu barədə nə deyim. Burada sizi həyatın çox qısa olmasını düşünməyə vadar etmək olar. Gəlin düşünək ki, sizin 30 yaşınız var. Əgər sizin 30 yaşınız varsa, deməli siz 7 yaşlı birindən çox bilmirsiniz. Mən bunu sizə sübut edəcəyəm. Başlanğıc üçün 30 il ərzində sizin hər gün yuxuya ayırdığınız 7-8 saatı çıxaq. Doğulandan 30 yaşınız olana qədər bir vaxt kəsimində təxminən 8 il yuxuda olmuşsunuz. Yəni 30 yaşınız varsa təxminən 8 ilini yatmış sayılırsınız. Yaxşı. Bəs 30 il ərzində yollara nə qədər vaxt sərf etmişsiniz? Evdən televiziya kanalına, oradan evə, başqa bir ölkəyə, məktəbə, kilsəyə, siz 30 il ərzində sadəcə yollara 2 ilinizi sərf etmişsiniz. Yəni 8 il yuxu, 2 il yola sərf olunan vaxt, lakin bizim cəmi 30 il ixtiyarımızda var. Amerikada biz məktəbə 1-ci sinifdən 12-ci sinifə qədər nə qədər vaxt sərf edirik? Faktiki olaraq gündə 6 saat. 6 saat. 12 il gündə 6 saat siz sinifdə oturursunuz. Başqa sözlə desək, 3 il. Yaxşı, 2 il yol, 8 il yuxu, 3 il məktəb. Nə qədər filmə baxmışsınız? Neçə wrestling yarışması izləmişsiniz? Əyləncələrə nə qədər vaxt sərf etmişsiniz? Nə qədər kino, teatr, beysbol oyunları, təxminən 2 il əyləncəyə. Siz hamınız anlayırsınız ki, bunlar hamısı həqiqətdir. O vaxt ki, sizin artıq bir neçə övladınız olacaq, evinizin ipoteka borcunu ödəyib qurtarmış olacaqsınız. Artıq sizin 60 yaşınız olacaq. Belə ki, həyat həqiqətən qısadır. Sizin yolunuzu, yuxunuzu və bütün əyləncələrinizi nəzərə alsaq, demək olar ki, həyatınızın yarısını heç bir şey etməmişsiniz. Mən nə haqda danışırdım? Mənim artıq 35 yaşım var. 30 ildən sonra 65 olacaq. Bu yaşda artıq demək olar, ciddi olaraq heç bir şeyi biz idarə etmirik. 65 yaşında artıq bir çox məsələ ixtiyarımızdan çıxır. Əgər sənin 65 yaşın varsa, artıq heç bir şey edə bilmirsən. Mən qalan 30 il ömrüm boyu nə ilə məşğul olacağım? Mən 9 il yatmalı olacaq. Mənim 30 ilim enerjili keçməyəcək. Amerika boyunca get-gəl üçün 7-8 mil qət etməli olacaq. Deməli, qalan 30 ildə mən yola 4 il sərf etməli olacaq. 9 il yuxu, televiziya, kino və s. Təxminən 3 ilmi alacaq. Belə çıxır ki, 30 il qalan ömrümdə mənə öz işlərimlə məşğul olmaq üçün cəmi 16 ilim qalır. Bizlərdən hər birimiz həyatımızı hissələrə bölə bilərik. Bu 16 ildə nə edə bilərəm? Artıq Allahın hüzuruna çıxmağa hazır olmalıyam. Mal-mülk əldə etmək, şəxsi biznes qurmaq, boks tədris etmək, bunlar məni cənnətə yaxınlaşdırmayacaq. Burada nə qədər insan ali varlığın mövcudluğuna Allaha inanır? Burada nə qədər insan var ki, günəşi, ayı və ulduzları yaradan ali bir qüvvənin varlığına inanır? Bunların öz başına yaranmadığına, yaradanın olmasına inanan nə qədər insan var? Bəs kim Allahın olmadığına inanır? Deməli, bütün bunların Allahın etmədiyinə inanır. Əgər mən sənə bu stəkanı göstərib desəm ki, bunu heç kim yaratmayıb, o özü-özünü düzəldib, sən buna inanarsan, bu əşyanın özü-özünü düzəltdiyini dediyimə inanarsan, yox, sən də inanmırsan, elədirmi? Yox, mən sənə izah etmək istəyirəm ki, şübhəsi olanlar var. O inanmayacaq. Bu telestudiyanın heç bir insan əli dəymədən var olmasını desəm necə olar? Sən mənim ağlımı itirdiyimi deyərsən. Belə ki, bu stəkan öz-özünü düzəldə bilməzsə, əgər mən desəm ki, əyninə geyindiyin geyimi heç kəs tikməyib, o öz-özünü yaradıb, sən inanmazsan. Əgər sənin geyimin öz-özünü düzəltməyibsə, bu stəkan öz-özünü düzəltməyibsə, bu bina öz-özünü düzəltməyibsə, bəs ay orada necə var olur? Ulduzlar, Yupiter, Neptun, Mars və Günəş necə olur? Bəs təbiət? Bir hikmət sahibi bütün bunları düşünüb və yaratmayıbsa, bəs kim yaradıb? Belə ki, mən mühakimə ediləcəyimizə inanıram. Məsələn, Hitler kimi bir insan sudan quru çıxacaq, kimsə onu cəzalandıracaq. Bu dünyada olmasa da, öbürü dünyada mütləq olacaq. Deməli, boksdan gedəndən sonra məşğul olacağım iş, özümü Allaha görüşə hazırlamaq olacaq. Çünki mənim təyyaram qəzaya uğraya bilər. Bəlkə bu ölkədə təyyara qəzaya uğramır.
Yoxsa hər gün insanlar dünyasını dəyişmir? Cəhənnəmə düşə biləcəyimi və əbədi olaraq yanmaq ehtimalını anlamaq olduqca dəhşətlidir. Mən verilən suala elə belə cavab verə bilməzdim. Cavabımı anlamanız üçün bu izahları verməliydim. Boksdan gedəndən sonra insanlara yardım etmək üçün mümkün olan hər şeyə edəcəyim. Baxın, mən elə bu səbəblə John Walkerlə buradayam. Bu insan maddi yardıma ehtiyacı olan bir dəstə gənclə Amerikanı başdan başa gəzir və kimsə məni onlara yardım etmək üçün dəvət edib. Allah məni görür. O məni Joe Frazier'ı əzişdirdiyim üçün təqdir etmir. Mənim Joe Frazier'lə olan söhbətimlə işi yoxdur. Hansısa bir millətin var dövləti Allah üçün maraqlı deyil. Allah bizim bir-birimizlə münasibətimizə diqqət yetirir. Biz bir-birimizlə yardımlaşırıqmı? Belə ki, mən həyatımı adımdan istifadə edərək, ictimai xeyriyyəçilik yolu ilə insanlara yardım etməyə sərf etmişəm. İnsanlar bir-birlərinin dini inanclarına görə bombalayır. Bizə bu dünyada anlayış içində yaşamağa kömək edə biləcək biri lazımdır. Beləliklə, mən öləndən sonra əgər cənnət varsa, mən onu görmək istəyirəm. Biz axı nə qədər yaşayırıq? 80 il. Sizlərdən kimsə 20 il sonra öləcək. Kimsə 50 il və ya 30 il. Hətta kimsə 6-7 il sonra. Hər birimiz nə vaxt öləcəyik? Tutalım bizə 125 il ömür ayrılıb. Bu qədər biz yaşaya bilmərik. Tutalım lap biz 250 il yaşadıq. Və bu illərdən 145 ilini nəyi var əyləndik. İstənilən halda biz nəhayətən öləcəyik. Beləliklə, bizim təxminən yeryüzündə 80 il ömrümüz var. Bu, bizim üçün bir imtihandır. Görək, bizə verilən illəri nələrə sərf edəcəyik. Yaşadığımız həyatdan daha həqiqəti içimizdə yaşanır. Sənin cismin qocalır. Güzgüyə baxıb görürsən ki, diş tökülür, saç tökülür, bədən yorulur. Lakin sənin ruhun yorulmayacaq. Bu, əbədi yaşamağa qadir bir varlıqdır. Beləliklə, sənin bədənin sadəcə olaraq ruhunu və canını gəzdirir. Bununla Allah bir-birimizə necə davranacağımızı və cənnətdəki həqiqi evimizə çatmaq üçün necə yaşadığımızı görmək üçün bizi imtihana çəkir. Hazırki həyat və bütün bu maddi aləm çox çəkməyəcək. Bu binanın inşaatçıları həyatda olmasalar da bina yerində olacaq. İngiltərənin çoxlu kral və kraliçalar olub. İndi onlar o biri dünyadadırlar. İndiki kralın ölümündən sonra digəri gələcək. Beləliklə, biz burada qalan deyilik. Heç nə daimi olaraq bizə məxsus deyil. Hətta sizin övladlarınız sizə məxsus deyil. Təsəvvür edin ki, öləndən bir il sonra qayıdıb yatağına uzanırsan. Həyat yoldaşını yanında görəcəksənmi? Bəlkə sizlər xəbərdarsınız. Mən həyat yoldaşımla boşanmışam və mənim 4 övladım başqa bir adama ata deyirlər. Sən öz övladlarının həqiqi sahibi deyilsən. Mən onu demək istəyirəm ki, həyatın vacib məsələsi ölümdən sonra sənin nələrin gözləməsidir. Cənnətə və ya cəhənnəmə gedəcəksən. Bu, əbədi olacaq bir şeydir. Əbədiyyətin müddəti nə qədərdir? Sadəcə təsəvvür edin. Sahara səhrasını təsəvvür edin. Bu səhrada çoxlu qum var, elədirmi? Təsəvvür edin, bir qum dənəciyi 1000 ildir. Və öləndən sonra cəhənnəmdə sonsuza qədər yanacaqsan. Bu nə qədər davam edəcək? Təsəvvür etməyə çalışın. Deməli, Sahara səhrasını təsəvvür edin. Mən sizə 1000 il gözləmək lazım olduğunu deyəcəyəm. Və hər 1000 il başa çatdıqda bir qum dənəsini götürmək lazım olacaq. O vaxta qədər ki, səhrada qum qurtarsın. Yaxşı, 1000 il gözlədiniz, bir qum dənəsi götürdünüz. Və ikinci qum dənəsi üçün daha 1000 il gözlədiniz. Bu minvalla qum qurtarana qədər bu cür davam etdiniz. Təsəvvür edirsiniz bu nə deməkdir? Yəni, Amerikanın cəmi 200 yaşı var. 1000-ə çatmaq üçün biz hələ 800 il gözləməliyik. Beləliklə, mən düşünəndə ki, ölüb cəhənnəmə düşə bilərəm. Məni dəhşət bürüyür. Mən tez-tez səfərlərə çıxıram və təyyarədə qəzaya uğraya bilərəm. Allah məni əməllərimə görə sorğu-suala çəkər. Mən adam öldürə bilərəm, oğurluq edə bilərəm. Federal İstintaq Bürosu, Scotland Yard məni həbs etməyi bacarmaya bilər. Kimsə mənim əməllərimi görür və şəxsi işimin əməllərimin qeydiyyatını aparır və cəhənnəmdə əbədi olaraq yanaram və yaxud mən cənnətə düşərəm. Bu 16 il ərzində Allahla görüşməyə hazırlaşacağam və daha yaxşı yerə düşmək üçün hazır olmağa çalışacağam. Bunun bir mənası varmı? Təşəkkür edirik.